Çox qəribə, paradoksal bir vəziyyət yaranır. Bütün avtoritar rejimlərin hamısında idarə etməsi Qazaxıstan tipli və yaxud ondan az çox dərəcədə fərqlənən ölkələrin hamısında eyni proseslər baş verir həmişə. Xalq ayağa qalxır, haqqını istəyir, bu kör təbii baş verir, planlaşdırılmadan olur. Adətən müxalifət ortada olmur, adətən müxalifətdən daha çox qiymət artımından və idarə etmədən narazı olan xalq kütləsi ayaqda olur və sonra politologlar, siyasi şərhçilər, siyasi partiya nümayəndələri səbəblər axtarırlar. Planlaşdırılmışdımı, əcəba bu təşkil olunmuşdumu və s. və s. Mən hesab edirəm ki, bütün avtoritar rejimlərdə olduğu kimi Qazaxıstanda da baş verən hadisələr sadəcə əhalinin mövcud Qazaxıstan idarəçiliyindən narazılığı və o narazıçılığı da biruzə verən səbəb kimi bəhanə kimi, biraz da bəlkə belə ifadə edək, qiymətlərin birdən-birə bu şəkildə qalxması və əhalinin sənəməsi. Lakin sonraki mərhələdə təbii ki, baş verən hadisələri və regionda, o cümlədən Qazaxıstanın özündə bilavasitə istifadə etməyə çalışan, yönləndirmək istəyən, ondan öz maraqları üçün faydalarını və çıxarlarını götürmək istəyən xarici dövlətlər, daxili qüvvələr və s. formalaşmağa başlayır, ortaya çıxır və hər kəs baş verən hadisələrdən öz təbirincə yararlanmaq istəyir. Hadisələr mənim nəzərimcə bu şəkildə inkişaf edir və bütün əslində avtoritar rejimlərdə və yaxud da bütün neo-avtoritar ölkələrin hamısında, Qazaxıstanda da bu baş verir əslində. Onsuz da bezmiş bir idarəçilikdən, korrupsiyadan, rüşvətxorluqdan, qeyri-demokratik şəraitdən, özbaşınalıqdan, qiymət artımlarından, azad bazar rəqabətinin olmadığı bir məmləkətdən bezmiş, usanmış əhali var idi. Qiymət artımı bunun üzərinə biraz da od hələdi. İnsanlar küçəyə çıxdı və təəssüflər olsun ki, müxalifətin təşkil etmədiyi, siyasi institutların prosesdə yer almadığı bir hadisə qanlı fəlakətlə nəticələndi və həm ölkə daxilində Tokayevdən başlamış ta ətraf dövlətlərə qədər hamısı bundan yararlanmağa başladılar və hər kəs öz marağı çərçivəsində prosesləri idarə etdi. Mənim düşüncəmə görə Qazaxıstanda baş verənlər bu idi qısaca. Hə, kim necə yararlandı? Yəqin ki, bu suallar olacaq. Bu suallara aydınlıq gətirəcəyik. Amma mürəkkəb bir proses baş verməyib. Bütün avtoritar rejimlərdə baş verənlər Qazaxıstanda da baş verir. Necə düşünürsünüz? Şəxsən biraz da analogiya aparsaq, indi iddialar var ki, Qasım Jamur Tuqayev Putinlə əlbir olaraq Nursultan Nazarbayevi ümumiyyətlə hakimiyyətdən kənarlaşdırmaq missiyasını güdür bu məsələlərdə. Mən də izlədim, şuarların əksəriyyətindən Nazarbayev get deyə, çıx get belə bir şuarları gördük. Necə düşünürsünüz? Jamur Tuqayev Nursultan Nazarbayevin çox yaxın qohumudur və onu ora Nazarbayev özü təyin etmişdi. Bu fərziyyə nə qədər keçir? Qohumu deyil, əslində qohumu deyil. Yəni, qohumluq anlayışı biraz fərq qalmışdı. Amma Tokayevi əslində doğrudan da Nazarbayev gətirmişdi və bütün gücü ilə də əslində uzun illərin varis planı var idi. Bugün parlamentin yuxarı palatasının sədri olan Nurlan Niqmatulli gətirilməli idi parlamentdə. Uzun müddətdə bu barədə danışılırdı. Mən qeyd edeyim ki, Nurlan və Yerlan Niqmatulin qardaşları Qazaxıstanda həm iqtisadi, həm də siyasi sektorda olduqca böyük nüfuza malik idi. Bundan əvvəlki mərhələdə təbii ki, Məsimov çox böyük başnazir olmuş və bugünlərdə də vəzifəsindən azad olunan təhlükəsizlik məsələləri üzrə qurumun rəhbəri Məsimovun da kifayət qədər nüfuzu var idi. Amma onların hamısını zaman-zaman Nazarbayev özü vəzifədən uzaqlaşdırmışdı və Tokayevin hakimiyyətə gəlməsinə bütün yolları açmışdı. Mən təbii ki, Tokayevin ilk fürsətdə Nazarbayevin əlindən səlahiyyətləri və həm də onun təsirindən qurtarmağın yollar aradığının fərqindəyəm.
və proseslərdə bu görünür. Lakin bu, məhz bundan ötürü təşkil olunmuşdur kimi absurd iddialara düşmək niyyətində deyil. Sadəcə, Tokayev və Tokayev tərəfdarları da baş verən hadisələri Nazarbayevin üstünə istiqamətləndirir. Diqqət etsəniz, hadisənin ilk gecəsi ümumiyyətlə siyasi şüarları yox idi, qiymət artımından söhbət gedirdi və qiymət artımının da aşağı salınmasından iddialar var idi. Və o iddiaları gerçəkləşdirmək istiqamətində də hakimiyyət dərhal addım atdı. Lakin hakimiyyətin geri addım atması etirazçıların və həm də onu yönləndirənlərin, artıq yönləndirməyə cəhd edənlərin siyasi marağını dəyişdi və ilk hədəfə Nazarbayev çıxarıldı. Nazarbayev çıxarıldı və Tokayev əslində biraz bundan faydalanmağa çalışdı. Lakin Tokayev bundan faydalanmağa çalışdıqca güman etdi ki, həm hökuməti istifaya göndərib Nazarbayevin təşkil etdiyi hökumətdən canını qurtaracaq, həm Nazarbayevin özündən və özünə sadiq bir komanda yığacaq və yeni mərhələ başlayacaq Qazaxıstan Respublikasında. Amma görünən oldu ki, proses dayanmadı və Tokayev əslində daha zəif və daha qorxaq bir siyasi iradəsi zəif olan bir rəhbər olduğunu ortaya qoydu. Dərhal hələ proseslər başlamamış kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etdi və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı vasitəsilə həm hakimiyyətini qorumağı, həm də ölkə daxilində qarşı durmaları dayandırmağı düşündü. Əslində, Tokayevin çox böyük imkanları var idi ki, Nazarbayevi və hökuməti istifaya göndərəndən sonra demək, mitingçilərlə, prosesdə iştirak edən tərəflərlə daha açıq dialoqa geçsin və daha səmimi bir mühit yaratsın və ölkə daxilində yeni dövrün başlandığını elan edə bilən bir siyasi xətt qoysun. Amma yenə deyirəm, onun üçün siyasi iradəsi gücü çatmadı və bu da onun göstərisidir ki, xarakter etibarilə Tokayev olduqca zəif bir liderdir və Nazarbayev heç vaxt bunu etməzdi məsələn.